illərdir bu ölkədə dəyərlərin dəyərsizləşdirilməsi prosesi gedir. Müəllim adın, həkim adın, hakim adın, alim adın, professor uzuzlaşdırmaqla məşğuldular. Biri 5 ad alır. Elə bilir ki, bu adın arxasında hər bir pisliyi eləyə bilər. Biri 100 kitab yazır. Elə bilir bu kitabı yazıbsa insanlıq kitabının səhifələrini cıra bilər. Biri elmə ad alır. Elə bilir ki, vicdanlı adları ləkələməyə haqq qazandırır. Amma şükürlər olsun ki, əsl elm adamları da, əsl alimlər də bizim sıramızdadır. Bizimlə birlikdədir. Və onlar üçün ən böyük təltif, ən böyük ad, ən böyük ordin, ən böyük medal bu xalqın verdiyi mükafatdır. İndi mən şu sözü həmin ziyalılardan birinə, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin mabini Profesör Nurəddin Məmmədliyə verirəm. Tez-tez ayrı-ayrı regionlarımızda bu hakimiyyətin öz başınalığına, bu durğanlığına qarşı epizodik qalxınmalar, aksiyalar keçirilir. Bu cür aksiyalar məqsədimizə çatmağa xidmət etmir. Çünki iqtidar olduqca qəddardır. Amansızdır, acamasız olaraq bu aksiyaları dağıdır. İnsanları qorxudur, repressiyaya məruz qoyur. Ona görə də bizim yeganə yolumuz təşkilatlanmış şəkildə mübarizəyə qoşulmaqdır. O deməkdir ki, xalqımız meydanda olan, mübarizə əzmini daim nümayiş etdirən siyasi gücün ətrafında birləşməli və bununla da təşkilatlanmış şəkildə vahid bir mərkəzdən idarə olunmaqla bu xalqımızın arzularını həyata keçirib Azərbaycanı xoşbəxt bir ölkəyə çevirməlidir. Bugün hamımız birlikdə bir millət olaraq, bir xalq olaraq Qarabağsızlığa son deməliyik. Haqsızlığa son deməliyik. Ədalətsizliyə son deməliyik. Korrupsiya və rüşvətə son deməliyik. Rüşvətə son qoysunlar. Rüşvətə son qoysunlar. Əziz həmvətənlər, bugün dövlətimiz müstəqildirsə də, amma dövlət idarələrimizin hamısı işğal altındadır. Parlamenti də, hökuməti də, nazirlikləri də rüşvətxorlar tərəfindən, korrupsiyonerlər tərəfindən, öz başına olan adamlar tərəfindən, xalqa qarşı hörmətsiz eləyən adamlar tərəfindən, haramxorlar tərəfindən işğal altındadır. Biz dövlət idarələrimizə, dövlət hakimiyyətimizə azadlıq istəyirik. Bəli! Azadlıq istəyirik! Əziz həmvətənlər, biz dövlət orqanlarımızın bu xalqa xidmət etməsini istəyirik. Biz bu günləri səhiyyə sistemindən xalq olaraq qorxmağa başlamışıq. Xəstəxanaya xəstəsini aparan adam qorxu içindədir ki, öpçüsəsinə vəzinə mədəsini kəsməyəcəklər ki, parqısının əvəzinə solqısını kəsməyəcəklər ki, biz insanlarımızın sağlamlığının keşiyində durmaq əvəzinə qatilə çevrilmiş yarıtma səhiyyə sisteminə yox deyirik. Bugün ölkənin təhsil sistemi uşaq bağçasından başlayıb universitetə qədər rüşvətə bulaşıb, təhsilsizliyə xidmət edir. Bizim övladlarımızı, bizim gənc balalarımızı sabah üçün savadsız qoyan təhsil sisteminə biz hamımız birlikdə yox deyirik. Bu gün bura gəldiyiniz üçün sizə təşəkkür edirik və mitinqin adını
meydanından miting qətnaməsini oxumaq üçün sözü Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin idarə heyətinin üzvü Ruslan Nəsirliyə verirəm. Milli Şura bütün bunları nəzərə alaraq 15 sentyabr mitingi adından tələb edir. 1. Təklif olunan dəyişikliklər antikonstitusyon mahiyyətli və demokratik prinsiplərə zidd olduğu üçün 26 sentyabr referendumu ləğv edilsin. 2. Ölkədə demokratiyaya keçidi təmin edəcək əsaslı siyasi islahatlar başlansın. O cümlədən məhkəmə və qanunverici hakimiyyətin həqiqi müstəqilliyi təmin olunsun. 3. Bütün siyasi məhbuslar qeyd-şərtsiz azad edilsin. Siyasi motivli və qanunsuz həbs və təqiblərə son qoyulsun. 4. Ölkəni sosial-iqtisadi böhrandan çıxaracaq köklü islahatlar həyata keçirilsin. O cümlədən korrupsiyaya və monopoliyaya dərhal aradan qaldırılsın. Xarici sərmayənin önü açılsın. Həqiqi iş yerləri və islahat müəssisələri yaradılsın. Bank faizləri aşağı salınsın. 5. Əhalinin maaş, pensiya və bu müavinətləri normal dolaşığı təmin